İndi dediyim sözü kim necə istəyir o cürdə başa düşsün, özünüz bilərsiniz. Düşüncəli insan zaten nə demək istədiyimi gözəl anlayacaq. Kasıb insanın əlində bir dənə ağ bayrağı var. Çoxlarını, hamıyı demirəm, çoxlarını. Sadəcə o kasıb sözündən istifadə edir. Tənbəlliyinin adını, bəraətini qazanmaq üçün. Nəyə demək istəyirəm? Məsəl üçün, hansısa bir gələcəyiniz üçün 500 manat qazanmaq üçün çoxları xaricə gedir. Ən çox getdiyimiz yerdə ki, nə qədər ki imkanımız çatır, pulumuzun çatdığı ölkələrin hamısında rus dilində danışırlar. Və rus dili müəllimlərinin yanına yazılmaq istəyirlər və az qiymətdə deyil, normaldır. Yəni insan əmək sərf edir, beyin sərf edir. Yəni bunların hamısının qarşılığını əlbəttə ki istəyəcək. Və başlayırlar deyinməyə. Kasıbı fikirləşən yoxdur. Hamı öz cibini fikirləşir. Mən hardan bu qədər pul tapıb müəllim yanına gedim? Dil bilməyəndə də gedirik, məsəl üçün Rusiya patent istəyirlər, imtahanla keçmək istəyirlər, dili bilməyinizi istəyirlər və s. Mən də 2 dənə sözü yan-yana qoşa bilmirəm. Yaxşı, ay kasıb insan. Hər gün, artıq boğazım cırılıb deməkdən, hər gün axşam saat 12-də canlı yayım açıram. 1 saat və pulsuz öyrədirəm. Sadəcə bir dənə şərtim var. Kitabımı əldə edin ki, gözəl nəticə əldə edəsiniz və hər gün canlı yayıma gəlin, mən sizi öyrədəcəm. Heç ay, hər dərsdən sonra sizdən pul zad da istəmirəm. Gəlirsiniz, faydalanırsınız. Mən səni düşünürəm. Bəs sən özünü niyə düşünmürsən, ay kasıb? Hə? Yoxsa qınamaq, gileylənmək, bəhanə tapmaq daha asandır, düzdür? Yəni, cəmi 10 manat kitaba verib, hər gün canlı yayıma gəlmək çox əziyyətlidir. Yəni, zaten vaxtı ilə əziyyət çəkməmsən, indi ona görə zülüm çəkirsən. Bəlkə heç olmasa indidən başlayasan ki, indən sonra gələcəyin az da olsa parlaq olsun.